ABŞ'da koronavirusla mübarizə çərçivəsində yetkinlik yaşına çatan şəxslərə 1000, uşaqlara isə 500 dollarlıq nəqd pul dəstəyi göstəriləcək. Haber Global'ın məlumatına görə bu barədə ABŞ'ın Maliyyə Naziri Steven Mnuchin bildirib. Ana, ata və 2 uşaqdan ibarət 4 nəfərlik ailə 3000 dollar alacaq. Kongres bu təklifi qəbul etdikdən 3 həftə sonra ödənişlər həyata keçiriləcək. 6 həftə sonra bir daha ödəniş ediləcək. Əgər milli fövqəladə vəziyyət davam edərsə, daha 3000 dollar veriləcək. Mnuchin bildirib.